Masallının Qəriblər kəndində 58 yaşlı Bayram Bəşirova məxsus 2 mərtəbəli fərdi yaşayış evində partlayışla müşahidə olunan yanğın qeydə alınıb. Hadisə evin xanımı Yasəmən Bəşirovanın qaz peçini yandırarkən baş verib. Əl və üz nahiyəsindən yanıq xəsarətlər alan Yasəmən Bəşirova Masallı rayon mərkəz xəstəxanasına çatdırılıb. Əraziyə cəlb edilən yanğın söndürən heyəti alovun genişlənməsinin qarşısını alıb. İlkin ehtimala görə hadisəyə qaz sızması səbəb olub. Fakt araşdırılır.